Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Antinsar və istehlak bazarına nəzarət dövlət xidməti un və çörək istehsalçılarına sui-istifadə halları ilə bağlı xəbərdarlıq etdi. OPEC Plus ölkələri neft hasılatı ilə bağlı yeni qərarını açıqladı. Rusiya-NATO görüşündə hansı məsələlər müzakirə ediləcək? Amerika Birləşmiş Ştatlarında qar fırtınası bir neçə insanın həyatına son qoydu. Piyadaların nəfəsini kəsən yeraltı keçidlər, mövcud olsa da işlək olmayan eskalatorlar İTV Xəbərdə. İndi isə daha ətraflı. Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti xüsus təyinatlı qüvvələrin hərbi hissəsində olublar. Müdafiə Naziri hərbi hissənin ərazisində tikintisi davam edən bir neçə hərbi obyektə baxış keçirib. Xüsusi təyinatlı qüvvələrin komandanı General Leytenant Hikmət Mirzəyev hərbi hissədə aparılan işlər barədə Müdafiə Nazirinə məruzə edib. General Polkovnik Zakir Həsənov şəxsi heyətlə görüşərək xüsusi təyinatların vətən müharibəsində göstərdiyi şücaət və qəhrəmanlıqlarının dövlət başçısı tərəfindən yüksək qiymətləndirildiyini bildirib. Nazir həmçinin prezident, silahlı qüvvələrin ali baş komandanı İlham Əliyevin istənilən əmrinin icrasına hər an hazır olmaları barədə müvafiq göstərişlər verib. OPEC Plus'un toplantısında gündəlik neft hasilatının artırılmasına qərar verilib. Bununla bağlı verilən açıqlamada OPEC'in ötən ilin iyulun 18-də keçirilən toplantısında verdikləri qərara əsasən bu addımı atdıqlarını bəyan ediblər. Nəticədə fevral ayında gündəlik hasilat 400 min barələ çatdırılacaq. OPEC Plus'un növbəti toplantısının fevralın 2-sində keçiriləcəyi gözlənilir. Qeyd edək ki, toplantıdan sonra Brent markalı neftin bir barəli 80 dolları ötüb. Rusiya-NATO görüşündə müzakirə ediləcək mövzular açıqlanıb. Bu barədə NATO baş katibi Jens Stoltenberg Twitter səhifəsində yazıb. Müzakirə ediləcək mövzulara Avropada hərbi təhlükəsizlik məsələləri, həmçinin risklərin azaldılması və hərbi şəffaflıqla bağlı tədbirlər daxildir. Həmçinin Ukraynada və ətrafındakı vəziyyət xüsusi olaraq müzakirəyə çıxarılacaq. Qeyd edək ki, yanvarın 12-sində Cenevrədə Rusiya-NATO şurasının iclası baş tutacaq. Qazaxıstanın Almatı şəhərində aksiyalar zamanı 200-dən çox etirazçı saxlanıb. Daxili İşlər Nazirliyinin məlumatına görə, aksiyaların qarşısını alarkən Daxili İşlər orqanlarının 95 əməkdaşı xəsarət alıb, 37 avtomobil zədələnib. Etirazlar fonunda Qazaxıstan prezidenti Kasım Jomart Tokayev hökumətin istefasını qəbul edib. Nazirlər Kabinetinin üzvləri hökumətin yeni tərkibini təsdiq olunana qədər öz vəzifələrini icra edəcəklər. Qazaxıstanın baş naziri səlahiyyətlərinin icrası müvəqqəti olaraq Əlixan Smaylova həvalə edilib. Yaranmış vəziyyətlə əlaqədar Almatı şəhəri və Magnyatsusha vilayətində fövqəladə vəziyyət və komendant saatı elan olunub. Şəhərə giriş-çıxış bağlanıb, kütləvi tədbirlərin keçirilməsi qadağan olunub. Şimali Koreya növbəti raket sınağını həyata keçirib. Pxenyanın ballistik raket sınağı keçirməsi barədə xəbəri Cənubi Koreya və Yaponiya yayıb. Səhər saatlarında buraxılan raketin ölkə ərazisində düşdüyü bildirilir. Sınağın uğurlu olub-olmadığı barədə açıqlama verilmir. Xatırladaq ki, Şimali Koreya son raket sınağını ötən ilin oktyabrında keçirmişdi. COVID-19 testi müsbət çıxmış 150 nəfəri daşıyan sərnişin gəmisi Roma yaxınlığında limana yanalıb. Ümumilikdə gəmidə 4000 insan var. COVID-19 virusu aşkar olmuş şəxslərin eyvanlı kabinlərdə izolyasiya edildiyi və nəzarət altına alındığı bildirilir. Amerika Birləşmiş Ştatlarında qar çovğunu ağır fəsadlar yaradıb. Merilinddə çovğunun səbəb olduğu yol qəzası 3 nəfərin həyatına son qoyub. Virginiyada yolların buz bağlaması nəticəsində çoxlu sayda avtomobil yolda qalıb. Nəticədə uzunluğu 80 kilometrə çatan tıxac yaranıb. Yolda qalanlar arasında senatorun da olduğu bildirilir.
İqtisadiyyat Nazirliyi yanında antinsar və istehlak bazarına nəzarət dövlət xidməti taxıl ithalçıları, həmçinin un və çörək istehsalçıları ilə görüşlər təşkil edərək vəziyyətdən sui-istifadə hallarının qətiyyən yol verilməzliyi barədə xəbərdarlıq edib. Bu barədə antinsar və istehlak bazarına nəzarət dövlət xidmətindən məlumat verilib. Məlum olduğu kimi, cari ildən daxili bazarda sahibkarlıq subyektləri tərəfindən ithal ərzaqlıq taxıldan istehsal olunan onun qiyməti dünya bazarında olan ərzaqlıq buğdanın mövcud qiymətinə uyğunlaşdırılıb. Nəticədə un və ənənəvi çörəyin qiymətlərində dəyişikliyin baş verməsi müşahidə olunur. Bununla əlaqədar İqtisadiyyat Nazirliyi yanında antinsar və istehlak bazarına nəzarət dövlət xidməti nəzarət tədbirlərini daha da gücləndirib. Bu istiqamətdə dövlət xidməti tərəfindən preventiv tədbirlər çərçivəsində taxıl ithalçıları, həmçinin un və çörək istehsalçıları ilə görüşlər təşkil edilərək vəziyyətdən sui-istifadə hallarının qətiyyən yol verilməzliyi barədə xəbərdarlıq edib. Qeyd edək ki, un və ənənəvi çörəyin qiymətində və çəkisində əsassız dəyişikliyin qarşısının alınması və keyfiyyət parametrlərinə nəzarətin həyata keçirilməsi məqsədi ilə istehlak bazarlarına mütəmadi monitorinqlər aparılır, antinsar qanunvericiliyinə riayət olunmasına dair zəruri tədbirlər görülür. Monitorinqlər zamanı qanunvericiliyin pozulması əlamətləri aşkar olunduğu təqdirdə dövlət xidməti tərəfindən ciddi tədbirlər görüləcəkdir, deyə məlumatda bildirilir. Avtomobil sıxlığından qurtulmamış indi paytaxtda piyada hərəkət etmək də çətinləşir. İri meqapolislərin insan yönümlü şəhərlərə çevrildiyi bir vaxtda Bakıda piyadaların hərəkətindəki çətinlik ciddi bir siqnal ola bilər. Elgiz Nəbili keçidlərdəki eskalatorların işlək olmamasından danışacaq. Az qala bütün Qərbi Avropanın şəhər daxilində 30 km saat sürəti keçid etdiyi bir dövrdə paytaxt Bakı avtomobil şəhərinə çevrilməkdədir. Davamlı olaraq tikilən yerüstü keçidlər, quraşdırılan liftlər və eskalatorların işləməməsi nəinki inklüziv şəhər prinsiplərinə uyğun gəlmir. Hətta piyadaların hərəkəti üçün ciddi əngəl törədir. Məsələn, Azadlıq Prospekti 189 ünvanında yerləşən piyada keçidi. Artıq bir ilə yaxındır ki, pillələrin yivləri yararsız hala düşüb. Bunu qaldırıcı qurğunun sıradan çıxan hissələrindən də aydın görmək mümkündür. Keçiddə təhlükəsizlik kamerasının və xidməti otağın mövcudluğu onu deməyə əsas verir ki, əslində nəqliyyat qovşağı heç də nəzarətsiz deyil, amma buna baxmayaraq təmir edilməyib. Yaxınlıqda qadın məsləhətxanası var. Dəfələn olub ki, hamilə qadındır. Gəlir, gedir, əziyyət çəkir. Uşaqlı qadınlar olub ki, düşə bilmirlər burdan. Yəni, biz özümüz kömək eləmişik, düşürmüş uşaqları burdan. Daha ölülə çıxdım, mənimiz ürək döntüm 120-dir. Mənim də gəlib kömünü çırpınıram, mən indi dərman atmalıyam mütləq. Çətindir, yaşda da olub, deyə gedə bilmirik. Və bu işləsə yaxşı olar da, işləmir. İndi gəl, ora çıxanacaq, bizim nəfəsimiz kəsilir. İldən yuxarıda burada binada yaşayıram, özüm burada işləyirəm. Sakinlər, hər kəs yazır, xeyri yoxdur, işləmir. Hərə müraciət edirik, deyir bizlik deyil. Buranı qalxa bilməyən yaşlıları neçə dəfə maşın vurdu, qəza olubdu. Bunu görmürlərmi? Görürlər. Öyrəndik ki, yerüstü piyada keçidi 12 il əvvəl inşa edilib. İlk illərdə mütəmadi qaydada hər iki eskalator işləy olub. Son bir ildə isə ümumiyyətlə çalışmayıb. Standartlara görə eskalatorun pillələri digər məkanlarda olan pilləkənlərdən daha hündürdür. Bir neçə santimetr fərq var. Təbii ki, bu da mexaniki qurğunun daha yaxşı işləməsi üçün nəzərdə tutulub. Ancaq eskalator işləmədiyi təqdirdə bu bir neçə santimetr fərq təbii ki, piyadalara xeyli çətinlik yaradır. Mövcud vəziyyətlə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirilir ki, problemdən xəbərdardılar. Eskalatorun təmiri üçün ehtiyat hissələri də artıq sifariş verilib. Təmirlə mümkünsə o problemi aradan qaldırma, bizim təmir briqadaları var. Qısa müddət ərzində həmin briqadalar əraziyə cəlb olunur və problem aradan qaldırılır. Əgər təmiri mümkün deyilsə, hər hansı bir ehtiyat hissəsi dəyişdirilməlidirsə, bununla bağlı müvafiq olaraq xaricdən sifariş verilir və qeyd etdiyim kimi, yəni o ehtiyat hissəsi ölkəmizə gələnə kimi müəyyən vaxt tələb olunur və həmin vaxt çərçivəsində də həmin piyada keçidlərində eskalatorlar təmirə dayanmış olur. Deməli, onsuz da tənginəfəs olan piyadalara indi nəfəslərini bir az da dərindən alıb eskalatorun təmirini gözləmək qalır. Elgiz Nəbili, Polad Məmmədov, İTV Xəbər.
Paytaxtın mərkəzində təşkil olunan ənənəvi Soyuq Əllər İsti Ürək Xeyriyə Yarmarkası yanvarın 15-nə dək davam edəcək. Yarmarka yerli sakinlərlə yanaşı şəhərimizə gələn turistlərin də böyük marağına səbəb olub. Bugün birinci ilk dəfədir çıxmışam. Çox gözəl, çox gözəl. Temmül uşaqların, lap nəvələrinin çox hoşuna gəlir. Çox hoşuna gəlir. Bəli. Nə sağ olmuşuz, nə məmiz üçün? Yo, elə indi gəlmişik, siftəsini elə lotereyadan başlamışdıq. 5 manat onun adına uddıq, yenə təzən uduzduq. Uduzduq təzən. Zemfira xanım kimi bayram tətilini son gününü fürsət bilib Soyuq Əllər İsti Ürək Xeyriyə Yarmarkasına ilk dəfə gələnlər çox idi. Burada hər kəs doğmaları üçün yeni il hədiyələri, suvenirlər alır, iştahası olanlar kiçik kafelərdə şirniyyat və təamların dadına baxırdı. Üstəlik, xeyriyə yarmarkasından xatirə qalsın deyə şəkillər çəkdirənlər də var idi. Bayram havası var, gözəl bayramı qeyd edirik, hər kəs çıxıb şəhərdədir. Belə bir gözəl Soyuq Əllər İsti Ürək yarmarkası qurublar. Çox xoşbəxtik. Yarmarkadan yararlanmışsınız? Bəli, bəli, yarmarkadan yararlanmışam. Buradan bəyəxlər ətir aldım. Corab mağazası vardı, oradan corablar və ailəm üçün oradan kremlər aldım. Bayram əhvalını hiss etmək, ailə üzvləriniz və dostlarınızla xoş vaxt keçirib sevdiklərinizə hədiyə almaq üçün yarmarkaya baş çəkməyə dəyər. Xatırladaq ki, dekabrın 1-dən başlanan Soyuq Əllər İsti Ürək Xeyriyə Yarmarkası yanvarın 15-nə kimi fəaliyyət göstərəcək. Buradan toplanan vəsait isə müxtəlif xəstəliklərdən əziyyət çəkən uşaqların müalicəsinə xərclənəcək. Nərmin Kamilova, İlqar Abdullayev, Şəlalə Şəfiyeva, ITV Xəbər. Cənub bölgəsində istehsal olunan çayın şöhrəti bir vaxtlar o qədər geniş yayılıb ki, hətta Azərbaycan çayının dadı və ətrindən bir çox yerli filmlərdə söz açılıb. Əməkdaşımız Rəhman Məlikov Cənub bölgəsində yerli filmlərimizdən birinin lentə alındığı çay sahəsindən söhbət açacaq. Hazırda olduğumuz bu çay plantasiyası Azərbaycanda ilk salınmış çay sahələrindən biridir. Buranın özəlliyi bununla da bitmir. Belə ki, Azərbaycan ən məşhur filmlərindən biri olan Ulduz filminin müəyyən epizodları da məhz bu çay plantasiyasında lentə alınıb. Bu Azərbaycan çayıdır. Azərbaycan çayı. Çay yarpaqlarını yığmağa başlayanda, əvvəl onun çiçək açan hissəsini ehtiyatla yığırıq. Onun çiçəklərindən hazırlanan çay, əla növ çay hesab olunur. Filmin çay yığımı ilə bağlı əksər epizodları Astaranın Kicəbə qəsəbəsindəki bu çay sahəsində lentə alınıb. Həmin vaxt qəsəbə sakini Tofiq Ramazanovun ailəsi də çay plantasiyasında işlədiyi üçün mütəmadı bura gəlirmiş. Tofiq dayı deyir ki, filmin bir çox səhnələrinin necə çəkildiyinin canlı şahid olub. Demək, bu kino çəkilən dövrdə, kino bu ərazidə çəkildi. Bu ərazidə çəkildi. Demək, biz uşaq olduğumuz üçün biraz yaşlaşıq, yəni kinoya müdaxilə çox elə bilməyək. Biz yolda qaldıq. Biz bax, bu yolda qaldıq, ağacların dibində qaldıq, tamaşa elədik. Demək, orada o Sayavuş Aslanın çəkdiyi obraz bax, burada çəkildi. Bu ağacın dibində yatmışdı, buradan durdu. Yetər, yəni camiatla burada çay dərir. Filmdəki çay sahəsi ilə bağlı əksər epizodlarda yerli sakinlər də iştirak ediblər. Deyirlər ki, 30-cu illərdə salınan çay plantasiyası məhsuldarlığına görə bir çox ölkələrə səs salıb. Qabaqcıl çalxoz olub, burada deməli 1700 tona qədər illik çay məhsulu aparıb verərdilər, 1700 ton. Sonra islahatlar aparıldı, çalxoz ləğv olundu, islahatlar aparıldıqdan sonra deməli, bölündü əhaliyə, 9 sot hər adam başına 9 sot torpaq verildi. Onlar da müəyyən adamlar satıb, müəyyən fermerə verilib, həmin çaylar hal-hazırda da yığılır. Hazırda da Kicəbə qəsəbəsindəki bir əsrə yaxın yaşı olan çay kollarından hər il yüksək məhsul əldə olunur. Yerli çay fabriklərində emal olunan məhsul daxili bazarlarla yanaşı xaricdə də ixrac olunur. Ayfərin Zamətlin qızı Rəhman Məlikov, ITV Xəbər. ITV Xəbərdən bu saatə çatdıracaqlarımız bunlardan ibarət idi. Efri isə Fəridə Abdullah ITV İdmanla davam etdirəcək. Salam Fəridə. Salam Aydın. Buyurun, sıra sizdə. Təşəkkürlər.